Pakistan'da növbəti dəfə terror aktı törədilib. Hadisə ölkənin cənub-qərbindəki Bəlucistan əyalətində baş verib. Bəlucistan Azadlıq Ordusunun ekstremist qruplaşmasının 8 üzvü dövlət idarələri və təhlükəsizlik xidmətlərinin yerləşdiyi inzibati kompleksə baskın edib. Təhlükəsizlik qüvələri terrorçuları zərəssizləşdirib. Atəşma zamanı ilki hərbi həlak olub. Silahların əldən qayırma partlayıcı qurğulardan və atıcı silahlardan istifadə etdikləri bildirilir.